Salam əziz dördüncülər, hörmətli valideynlər. 4-cü sinif Namazov qiymətləndirmə testləri kitabından izahlarımıza davam edirik. Mövzumuz vurma və bölməyə aid iki rəqəmli ədədlə vurmadır. Bu günə qədər biz bir rəqəmli ədədlə vurmanı keçmişdik. Yəni çox rəqəmlinin bir rəqəmli ədədlə vurulması haqqında, yəni mövzular keçmişdik, tapşırıqlar yerinə yetirmişdik. Artıq iki rəqəmli ədədlə vurmanı öyrənmiş olaraq Necə edirik? Əsasən, e, yəni bir rəqəmlə ədədə vurma kimi qaydalar dəyişmir. Sadəcə bir əlavə var. Çünki e, sadə biz təklikə vururduqsa, artıq e, onluğa da vurmuş oluruq və bu zaman nə edəcəyik? Necə edəcəyik? Tapşırıqların həlli zamanı diqqətli olarsınız. E, bunları izah etmiş olacam. Bununla əlavə sizdən istəyim hər zamanlı kimi videolarımı bəyənməyiniz və ətraf ətrafınızdakılarla paylaşmağınızdır. Buna görə də hər birinizə xüsusi təşəkkürümü bildirirəm. Onlayn hazır qruplarımız haqqında məlumat əldə etmək istəsəniz, aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Keçək tapşırıqlara. Tapşırıq 1-ə görək nə yazır, nə istəyir bizdə. Yazıq ki, 16 ilə bundan 6 dəfə böyük olan ədədin hasilini tapın. 16 ilə bundan 6 dəfə böyük olan ədədin hasilini tapmaq istəyirsə, ilk öncə tapaq görək bundan 6 dəfə böyük olan ədəd nədir. O zaman 16-nı vurarıq 6-ya, bu da bərabər edəcək 96. Deməli 96-dan 16-nın hasilini istəyir və 96-nı vurmuş olaram 16-ya. Xətti çəkirəm. Bir rəqəmli olanda, yəni təhlil olurdu, təhlili vururdum. Burada da təhlili vurmuş olacam. Yəni 6-nı 96-ya vuraram. Aşağıda natamam hasil alınacaq. Çünki tam hasil alınması üçün onluğu da vurmalıyam. 6-nı 6-ya vuranda 36 eləyir, 6 yazıram. 3 yadda. 6-nı 9-a vururam, 54 ola 3, 57 70 olacaq. Yazdım bura. Daha sonra biri e, yəni onluğa keçmiş olum. Təhliyini vurdum, bitirdimmi? İndiki onluğu, yəni biri vurmuş olar da 96-ya. Əslində mən biri vurmuram, onu vururam və bilirəm ki, e, o yuvarlaqədə də vurarkən 0 e, qırağa qoyurduq, hasilə əlavə etmiş odu. Sanki burada da həmin şəkildədir. Ona görə də mən biri burada 6-ya vururamsa, 1 vahid sola yazmış olacam, yəni onluğun altına yazmış olacam nəticəni. Burada 6 e, alt tərəfinə təhliyin altındakı yer boş qalacaq. Bu sıfır üçün boş yermiş qalmış olur ki, bunu bilməyiniz lazımdır. Biri altıya vuracam, 670 olacaq və biri 9-a vurmuş olacam. Bu da 970 olacaq. Və alınan natamam hasilləri toplayıram. Məsələn, neçə aldım? 960 aldım. Burda boş qalan yer sıfırın yeridir. Bunu yazmırıq, ehtiyac olmur. 6 düşdü aşağı, 7 6 13 etmiş olur. 3-ü yazıram bir yadda. 5 ilə 9-un cəmi 14 da bir 15 etmiş oldu. Oldu nə isə 1536, 1536-da A variantında verilmişdir. Davam edirik, digər tapşırıq 2-nə. Yazıq hansı hasil 96 vurulsun 14 hasilinə bərabər deyil? Buünsən hesablama aparmağa ehtiyac yoxdur, yəni hər birini tapmağa ehtiyac yoxdur. Biz bunu bilməliyik, qaydaları bilməliyik ki, vuruqlardan birini neçə dəfə kiçildiriksə, digərini həmin dəfə böyütməliyik. Və yaxud da vuruqlardan birini neçə dəfə böyüdürüksə, digərini həmin dəfə-dəfə, yəni neçiyə vururuqsa vuruqlardan birini, digərini həmin ədədə bölməliyik. Biraz sadə dillə danışmış olaq. Bax baxırıq ki, a da 48-i nəyin bilər? vuruqlar 28. 96-nı 2 dəfə azalsaq 48 eləyir. 96 2-yə bölünməlidir və 14 2-yə vurulmalıdır nəticənin dəyişməməsi üçün. Bəli, birbaşa da elədir və burada A variantı bərabərdir. Bərabər dəyəri tapmalıyıq. Daha sonra burada 32-ni görürük. 42-yə vurublar. Biz bilirik ki, 96-nı 3-ə bölsək 32 eliyəcək. 96-nı 3-ə bölürük 32 eləyirsə, deməli 14-ü də 3-ə vurmalıyam. Çünki birini 3 dəfə azaldıramsa, vurğulardan birini digərini 3 dəfə çoxaltmalıyam və 14-ü də 3-ə vuranda 42 eləyir. Bu da ə, yəni bərabərdir. Növbəti 96-nı 90 24-ü 56-ya vurublar. Biz bilirik ki, 96-nı 4-ə bölmüş olsa 24 etmiş olacaq. 24 eləyəcək. O zaman 4 dəfə 96-nı kiçiltiksə Nə, nə mələk 14 də 4-ə vursaq 56 etmiş olar. Bu da doğrudur. Sonda doğru olmayan variantı bilirik bu 36-dır. Çünki biz 96-nı 36 etmək üçün neçiyə bölürük, neçə də fazalaldırıq, elə bir ədəd yoxdur və ya da 14-ü -də neçə dəfə çoğaltmalıyıq. Bu tam olaraq göstərilmədiyinə görə zaten doğru cavab da bu deyil. O səbəbdən də nə edirik? Deyirik ki, bizim bu yazdığımız, yani 36 vur 48, 96 vur 14 hasilinə bərabər deyil və doğru cavabəsində ilə D variantı olmuş olacaq. 3-ə baxırıq. 3-də yazılı ki, 43-dən sonra gələn ilk iki ardıl tək ədədin hasilini tapın. 43-dən sonra ilk gələn 45-dir. Sonra da gələcək 47 e, gəlməli olacaq. 47-ni yazmış oluruq. Və bu qarı bir-birinə vururuq. Birinci bilməyimiz lazımdır ki, sonu 5-lə bitəcək. Hər birinin sonu burada 5-lə bitmiş olur. 7-ni 5-ə vurmuşuq olaraq. 7 x 5-in 35 eləyir. 5 yazıram, 3 yadda. 7-ni 4-ə vururam 28. O da 3 yadda idi. 31 etmiş oldu. 31. Daha sonra onluğu vururuqsa götürüb onluğun altına nəticəni yazarıq. 4-ü 5-ə vuranda 20 eləyir. 0 yazmış oluruq. 2 yadda 4 4-ə vururuq 16-da 2 18. Allanın atalan hasilləri hesablayırıq. Yəni bir də ki burada əslində 4-ü yox 40-ı vurmuşam burada sıfır var. Yəni bu sıfırı sadəcə yazmırıq. 5 düşdü aşağı. 1-lə 0 eləyəcək 1. 8-lə 3 11, 1 yazaraq bir yadda 1 o da 1 270 oldu. Oldu 2115, 2115 də B variantında verilmişdir. 4-ə baxırsa, Salih 1 saat 40 dəqiqə olmaqla həftədə 4 dəfə karate ilə məşğul olur. Salih 3 həftə məşqlərə neçə saat sərf edir? 3 həftədə məşqlərə neçə saat sərf edir? Bunu tapmalıyıq. Birincisi gəlin burdan silmiş olaq, qoyaq. Deməli, 1 saat 40 dəqiqə olmaqla 1 saat 40 dəqiqə Bildik ki, 1 saat 60 dəqiqədir. 40 dəqiqə də üstünə gəlmiş olsaq, olacaq bərabərdir 100 dəqiqə. Bunu bildik. Olmaqla həftədə 4 dəfə karate ilə məşq olur. Deməli, bir həftə ərzində yığılmış olarıq 4-ə, bu da bərabərdir 400 dəqiqə etmiş olur bədir ki, 3 həftə məşqlərə neçə saat sərf etmiş olacaq. Bu zaman biz 3 həftədirsə, 1 həftə 4dirsə, 4düzü dördü vursaq 3-ə, bu deyəcək 1200 dəqiqə etmiş olacaq. Artıq burada furmayla pahalı deyil. Biz bunu saata çevirmək isə, o zaman nə edirik? Əlbəttə ki, bölmüş olaraq 1200 dəqiqəni 12000 yazdım. 1200 dəqiqəni bölərik 60-a. Sıfırlar getdik. 120-ni 6-ya böləndə 20 70 oldu. Deməli 20 saat 70 olacaq ki. Bu da D variantında verilmişdir. <coughs> Davam eləyirik. Əslində başqacür də yaza bilərdik bunu. Necə yaza bilərdik? 1 saat 40 dəqiqə, yəni bir məşq 1 saat 40 dəqiqədir, 100 dəqiqədir. 4 dəfə, həftədə 3 də ə, 3 dəfə olmaqladır. Yəni ümumilikdə 3 həftədə neçə dəfə məşq olacaq? 4ü 3ə vursaq 12 elyərdi. 112-yə vuranda 1200 alardıq ki. Yəni bu şəkildə də sadə bilməyiniz lazımdır ki, hesablayanlar varsa deməli doğru hesablamış olublar. Ulduz bərabərdir 1021 vurulsun 24 və dairə böyükdür ulduz çıxılsın 22156 olarsa dairənin yerinə yazılacaq ən kiçik ədədi tapın. İkinci ulduzun qiymətini tapmaq üçün 1021-i və yazaq 1021-i vurmalıyıq 24-ə. 4 dəfə 1-in 4. 4 dəfə 2 8. 4 dəfə 0 0 4 dəfə 1 4. 2 dəfə 1-in 2. 2 dəfə 2 4. 2 dəfə 0 0 2 dəfə 1-in 2 70 oldu. Bunların eləyi toplayırıq, topladıq. 4 12 10 0 yazırıq 8 2 10, 10 0 yazırıq 1 yadda 4 o da 0 1 edib 5 burada 4 burada 2 oldu 24504 Deməli 24504 ulduzun yerinə yazılacaq ədəddir və dairənin yerinə yazılacaq ən kiçiy ədəd bu 24504-dən 22156 fərqindən 1 vahid böyükdür. Yəni mən 4-dən 6 çıxmış olaram. Yerdə, yəni 14-dən 6 çıxanda 8 qalacaq. 8-in üstünə də 1 gəlsəm, sonu 9-la bitməlidir dairənin yerinə yazazdan. Doğru cavab C variantıdır. Bir daha deyirəm. 24504-dən 22156-nı çıxaram. Çıxdıqda alınacaq 2348. 2348 alınmış oldu. 2348 alındı və e, burada da üstünə də 1 gəlmiş olsam, çünki ən kiçiy ədəd bu 2348-dən 1 vahid böyükdür və cavabımız 2349 alınmış olacaq. Şifay necə tapdın? Biraz test tapdım oğlum müəllim deyəcəksiniz. Son rəqəmləri bir-birindən çıxdım və son rəqəmləri 4-dən 6 çıxma 14-dən 6 çıxdım qaldı 8 və üzərinə də 1 gəllən. Bilirəm ki 1 vahid bundan böyük olacaq. 9. Sonra 9-la bitən 1 də nə olduğuna görə C variantını seçmiş oldum. 6-ya baxıram. Yazır ki 1 kq bananın qiyməti 2 manat 25 qəpikdir. Bu yeşikdə 6 kq 1 yeşikdə 6 kq banan var. 12 yeşik bananın qiyməti neçə manatdır? Biz hər zaman vahid e, kütlələnin qiymətini tapmış olarıq. 1 kq-ın qiyməti bilirsə, 1 yeşikin də qiymətini tapa bilərik. 1 2 1 yeşik, yəni 2 manat 25 qəpiy 1 kq-dsa, 1 yeşikdə 6 kq olduğuna görə 2 manat 25 qəpiyi qəpiyə də çevirib hesabla bilərik vəsə və yaxud da digər şəkildə, amma ən yaxşısı bizdən istədi ki, qəpiyə çevirin. 2 manat 25 qəpiyi 225.70 ol e, olmuş olacaq. Bunu vuralıq 6-ya. 6-ya vurmuş olsaq 200-i vursam 1200, 225-i də vuranda 150 1350, 1350 qəpiy etmiş olacaq. Həmişə bunu manata çevirmiş. 12 dişlikdə nə qədər var? O zaman 1350-ni vurmuş olarıq 12-yə. 2-ni vursaq 1350-i eləyəcək 2770 olacaq. Bu oldu 2700 və biri də 1350-yə vursaq elə 135070 olur. Və bunları toplasaq nə tamam hasilləri 0 0 2 6 və 1 oldu necə 16200 qəpiy. Bunu da manata çevirsək 1-əcək 12 hər 100 qəpiy 1 manatdır. Bu da deyəsə 162 manat etmiş olar ki, doğru cavab B variantında verilmişdir. Davam edirik, digər tapşırıq 7 ilə. Yazır ki, x bərabərdir 16 ^ 23 olarsa, 45 ^ x / 2132 ifadəsinin qiymətini tapın. İlk öncə x-in qiymətini tapmalıyıq. Sonra yerinə qoyub ifadənin qiymətini tapmış olaram. X-in qiymətini tapmaq üçün 16-nı 23-ə vurarıq, yazırıq 16 * 23. 3 dəfə 16 48 etmiş olacaq. 2 dəfə 16 32 70 olur. Və bu alınan nəticələri nəyin nə, edirik? Toplayırıq. Bu da eləyəcək 368. Və yerinə qoysaq, o zaman 45-ə vurmuş olarıq 368-ə. Və ya 368-i 45-ə vururuq. 5 dəfə 8-in 40 0 yazırıq dörd yadda. 5 dəfə 6 30-u da de 34, dörd yazırıq üç yadda. 5 dəfə 3-ün 15 o da 318. 4 4 dəfə 8-in eləyəcək 32 2 yazırıq. 3 sıfırda 4 dəfə 6-nın 24, o da 327 etdi yazırıq. 2 sıfırda 4 dəfə 3-ü 12, o da 21470 oldu. Natamam hasilləri toplayırıq: 0 6 5 6. Bunu da eləyəcəyik 1. Oldu 16560. Bunun üzərinə də 2132-ni gəlsək, yəni sonu 2 ilə qutaracaq. Burada 2 ilə qutanlar çoxdur. Yazırıq burada 2000 132. Cəhsək burada 92 etmiş olur. Burada 692. Burada da 18. Oldu 18692. 18692-də D variantında verilmişdir. Keçirik digəyə tapşırıq 8-ə. Yazır ki, A = 25/12, B = 45/18 olarsa, A^B boş xana bərabərdir 1200 bərabərliyinin doğru olması üçün boş xanaya nə yazılmalıdır? A-nın və B-nin qiymətini tapıb yerinə yazırıq və cəmdən məlumatları çıxsaq, yəni məlum toplanları çıxmış olsaq, məhsul toplananı tapmış oluruq. A-nın qiyməti 25 12 25-i 12-yə vuranda 370 olur. A = 370 olacaq, şifahi hesabladım. 45-i 18-ə vurmuş olsaq, B = 45-i 18-ə vuranda da əzək 81070 olur. Çünki 20-yə vuranda 900 eləyəcək. 2 dənəsini çıxsaq 45-in 81070 oldu. Və biz 1200-dən bu ikisinin cəmini çıxmış olsaq, boş xanada, yəni bunun ikisinin cəmi eləyəcək 111070 olur. 1110-u 1200-dən çıxmış olsa Burda qalacaq 90 qalmış olacaq. Deməli doğru cavab 90 olacaq. Hesablama zamanı ola bilsin ki, diqqətli olarsınız, nə isə gözdən qaçırmış ola bilərəm. Çünki işfahi hesabladım. 9-a baxırıq. Yazıb ki, 54 vurulsun 48 bərabərdir M, 54 vurulsun 35 bərabərdir N olarsa, M - N fərqini tapın. İkinci 54-ü 48-ə vurmuş olarıq. 54-ü vurarıq 48-ə. Amma bunların Beləliklə fərqini tapmaq lazımdısa, əslində ehtiyac yoxdur. 54-ü -də bir dəfə 48-ə vurub e M-i tapmaq, 44-ü -də bir dəfə 35-ə vurub 48-dən 35-i çıxacam, yerdə nə qaldı? Qaldı 10 13 qalmış oldu. Yəni mən 54-ü normalda vursam 13-ə taparam ki, cavab nəça olmuş olacaq burdakı cavabı, yəni fərqi tapmış olacam. Necədir bu? Birazcə ifadəni bucur yazaq, daha doğru olmuş olsun. Belə deyək ki, yazırıq 54 * 48 - 54 * 35. Daha öncəki öyrəndiklərimizə görə ortaq vuruğu mötərizə xarizinə çıxardırıq, 54-ü vururuq 48 - 35-ə. Bu da bərabərdir 54 * 13.70 olacaq. Və 54-ü 13-ə vurub nəticəni daha doğru şəkildə tapmış olarıq. Gəlin hesablayaq görək neçə alınmış olar. 3-ü 54-ə vursam necə 162, 162. 1-i də vuranda e, 54 70 olur. Bunları toplaymış oluruq. Yerdə qazaq 2 0 6 702. 702 70 etmiş o olacaq və e, sonuncu ifadəyə baxırıq, sonuncu sınaqmaya baxırıq ifadə edirəm. Yazır ki, 250 vurulsun 60 böyükdür a + 14913 müqayisəsində a-nın yerinə yazılacaq ən böyük yuvarlaq ədədlə 160-ın hasilini tapın. Tapmış olarıq görək, ikincə e, 250-ni 60-a vuranda 25-i 60-a vuranda 150 etmiş olur, 2 dənə sıfır yazsaq 15000 etmiş olacaq. Və biz bilirik ki, a + 1493 1500-dən 1 vahid kiçikdir. Yəni ə, əslində mən nəyin əməliyəm? 1500-dən 1 vahid çıxsam, sonra da 1900 1493 çıxmış olsam, a-nın qiymətini tapmış olaram. Ona görə də 1500-dən 1 vahid çıxsam, bizə 1400 1400 deyil, 1500 deyil olaram. Onda 1500 14999-dan çıxmış olaram 14913-ü. Və bunları getdikdən sonra 99-dan 10-u çıxsam qalacaq 86. Deməli 86 A-nın yerinə yazılacaq ən böyük ədəddir. Və A-nın yerinə yazılacaq ən böyük yuvarlaq ədəd isə neçə olmuş olacaq? A-nın yerinə yazılacaq ən böyük, yəni yazılacaq ən böyük yuvarlaq ədədlə Ən böyük yuvarlaq ədəd 80 deyəndə bu sualın cavabı müqayisəsində a-nın yerinə yazırıq ən böyük yuvarlaq ədəd 80 olmuş olacaq. Yəni 80-dən böyük yuvarlaq ədəd yaza bilmərik. O səbəbdən də 80-i 80-ə deyilirik vururuq 160-a. Və ya hələ 160-ı vurarsız 80-ə. Sıfırları qoyuruq qırağa. 16-nı vursaq 8-ə eləcək 12870 olur. 128 iki dənə sıfır qoyduq bura. Oldu isə 12800 cavabını almış olduq. 12870 olacaq bu qədər. Növbəti test ikinci, yəni bu mövzuya aid ikinci testin izahı ikinci videoda yer alacaq. İzləməyə davam edin. Hələlik sağ olun.